İmişli rayonu Heydər Əliyev prospektində yerləşən Mirzə Ələkbər Sabir adına park sakinlərin gözdağına çevrilib. Bir vaxtlar İmişli sakinlərinin istirahəti üçün nəzərdə tutulan və böyüklüyü ilə seçilən park indi rayonun aidiyyatı qurumlarının laqeyd münasibətinin qurbanı olub. Hazırda parkın bərbad vəziyyətə düşməsi cavabdeh qurumların bu yerdən imtina etməsi ilə nəticələnib. Azərbaycan Real Xəbərləri xəbər verir ki, parkın zəbt olunması ilə bağlı İmişli rayon bələdiyyəsi ilə əlaqə saxlanılıb. Bələdiyyə sədri Mehman İsmailov bildirib ki, parkın zəbt olunması barədə icra hakimiyyətinə müraciət edin. İcra hakimiyyəti ərazi idarə etmə şöbəsinin müdürü Mirzə Quliyev bildirir ki, şəhər icra nümayəndəliyinə müraciət edin. Şəhər icra nümayəndəliyi isə bildirir ki, bu işə bələdiyyə cavabdehdir. Qurumlar parkın kimə məxsus olmasını müəyyənləşdirə bilməsələr də görünən odur ki, bir vaxtlar rayonda böyüklüyü ilə seçilən parkın ətrafı tamamilə satılıb. Artıq burada müxtəlif iaşə obyektlərinin çoxluğu diqqət çəkir. Mirzə Ələkbər Sabirin parkda olan büstünün ətrafı isə sakinlərin təbii ehtiyaclarını ödəmək üçün yüngül ayaq yolu kimi istifadə edilir. Güman edirik ki, bu yazımızdan sonra parkın əsl sahibi üzə çıxaraq, ədibin adına ədəbli davranış sərgiləyərək, dahi şairin mühasirəyə alınaraq çirkab içərisində murdarlanan büstü azad olunacaq, park müasir tələblər səviyyəsində təmir olunaraq imişlinin ixtiyarına veriləcək. Daş qəlbli insanları neynərdin ilahi? Bizdə bu soyuq qanları neynərdin ilahi? Artdıqca həyasızlıq olur el mütəhəmmil, hər zülmə dözən canları neynərdin ilahi? Bir dövrdə kim sidqü səfa qalmayacaqmış, bilməm belə dövranları neynərdin ilahi? Məzlumların gözyaşı dərya olacaqmış, dəryaları, ümmanları neynərdin ilahi? Sən yarı cəfakərdə rəhim olmayacaqmış, ahuləri, ceyranları neynərdin ilahi? Bağın əkinin xeyrini bəylər görəcəymiş, toxməkməyə dehqanları neynərdin ilahi? İşrənc bərin, güc öküzün yer özünün ki, bəyzadələri, xanları neynərdin ilahi? Hökmeyləyəcəymiş bütün aləmdə cəhalət, dildadəyi irfanları neynərdin ilahi? Sürtüqlü müsəlmanları təkfirə qoyan bu, döşdüklü müsəlmanları neynərdin ilahi? Yaxud bunların bunca nüfuzu olacaqmış, 3-5 bu suxandanları neynərdin ilahi? Qeyrətli danosbazlarımız iş bacarırkən, təmbəl dəli şeytanları neynərdin ilahi? Ərlər hərə bir qız kimi oğlan sevəcəymiş, evlərdəki nisfanları neynərdin ilahi? Tacirlərimiz sonyalara göz tikəcəymiş, bədbəx bu tükəzbanları neynərdin ilahi? Subhanəkə, Subhanəkə, Subhanəkə ya Rəbb, baxdıqca bu hikmətlərə heyran olur.